Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Keçid edək xəbərlərimizə. Mpox virusundan bu ölkədə 450-dən çox insan həyatını itirib. Bu hansı ölkədir? Cavabı süjetimizdə. Meymun çiçəyindən ölən uşaqların 450-dən çox ölüm halları faktı Kongo Demokratik Respublikasındakı uşaqlara aiddir. Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən fövqəladə vəziyyət elan edilmiş meymun çiçəyi ən çox bu ölkədə rast gəlinir. Hər şey kiçik bir iltihablı ləkə ilə başladı. Anam onu sıxdı və içindən irin axdı. Sonra digər ləkələr də çoxalmağa başladı. Qısa müddətdən sonra bütün bədənə yayıldı deyə 6 yaşlı oğlan Mpox-un necə inkişaf etdiyi barədə danışdı. Mediar Xeyriyyə Təşkilatında çalışan mütəxəssislərin sözlərinə görə həkimləri müşahidə etdiyi halların təxminən 75%-i 10 yaşdan kiçik uşaqlardır. Gənclər isə immunitet sistemlərinə görə Mpox-un xəstəliyindən xüsusilə ağır zərbə alır. Həkimlər bölgələrdəki insanlar üçün qurulan düşərgələrdə həddindən artıq sıxlığı müşahidə edir. Çünki bu Mpox virusunun yayılmasının yoludur. Ekranda gördüyünüz bu ailənin 3-cü övladı dünyaya gələndə ona elə bir diaqnoz qoyurlar ki, valideynlərə deyilir ki, 3 yaşından sonra bu uşaqda 10 yaşına qədər bildən aşağı iflic, 20 yaşından sonra isə tamamilə iflic forması yaranacaq və bu qədər yaşayacaqmı bilmək olmaz. Nəticədə ata evi, nə qədər bahalı və qiymətli əşyası varsa hər şeyini satır və böyük bir laboratoriyada oğluna dərman preparatı hazırlansın deyə ödəmə edir. Nəticədə əlbəttə ki, oğlu ilkin mərhələdə bu preparatı qəbul edir və qismən onda irəliləmə var. Amma ata bununla da dayanmır və bu cür uşaqların müalicəsi üçün fond yaradır. Həqiqətən də bütün dünyanın diqqətini özündə cəmləyən bir hekayədir və verilən istənilən xəstəliyi, istənilən çətinliklə mübarizə aparmaq üçün insanda sadəcə inam və əzmin olmağı kifayətdir cümləsinə inanmaq üçün çox gözəl bir sübutdur. Ata oğlunu nadir xəstəlikdən xilas etmək üçün dərman yaratdı. İndi digər ailələr istəsələr də bu preparatı əldə edə bilmirlər. Hər bir uşaq üçün dərman təxminən 1 milyon dollara başa gəlir və Amerika Birləşmiş Ştatları xəstəxanasında bir xəstənin müalicəsi əlavə olaraq 300 min dollardır. Kanada sakini Terry Pirovalakis sayəsində müalicəsi olmayan spastik paraplegiya 50-nin, yəni dünyada 100-dən az insana təsir edən nevroloji xəstəliyin çarəsi tapılıb. Diaqnoz qoyan həkimlər ailəyə uşağın 10 yaşından beldən aşağı hissəsi, 20 yaşında isə özü tamamilə iflic olacaq deyiblər. Onlar həmçinin əlavə eləyib ki, heç o qədər yaşayıb yaşamayacağı da bəlli deyil. Ata deyir ki, mən onun ölümünə tamaşa edə bilməzdim. Məhz ona görə də diaqnozun şokundan qurtulduqdan dərhal sonra araşdırmağa başladım və gen terapiya anlayışı ilə tanış oldum. Xəstənin atası Terry Pirovalakis ailəyə məxsus olan dəyərli əşyaları və evini satıb gen terapiyası konfransı üçün Vaşinqtona, daha sonra İngiltərənin Sheffield şəhərinə və alimlərin xəstəliyi tədqiq etdiyi Cambridge Universitetinin Milli Sağlamlıq İnstitutuna gedir. Nəhayətdə Texas Universitetinin Cənub Qərb Tibb Mərkəzində bir komandaya oğlu üçün gen terapiyasına başlamaq üçün ödəniş edir və bütöv bir laboratoriya oğlu Michael'ın xilası üçün işə başlayır. Oğlum Michael Pirovalakis bu terapiyanın tətbiq edildiyi ilk SPG50 daşıyıcısı oldu. Tam sağalmaq üçün isə bir neçə terapiyaya ehtiyac vardı. Maliyyəmiz qalmamışdı. Əczaçı şirkətlər bu xəstəlikdən əziyyət çəkən insanın az sayı olmağına görə maliyyələşdirməyə razı olmurdu. Buna görə də fond yaratdıq. Hazırda bu fonda dəstək olanların sayəsində 8 SPG50 sindromundan əziyyət çəkən uşaq terapiya alır deyə ata Pirovalakis bildirir. Müsahibəsinin sonunda isə oğlunu xilas edən ata belə deyir: "Tanıdığınız və ya doğma biriniz nadir xəstəliyə tutula bilər. Büdcənizdən tibbi dəstək fondlarına çox cüzi maliyyə ayırmaqla böyük xeyirxahlıqlara imza atmış ola bilərsiniz və gələcəkdə özünüzün döyməyə bir qapısı olar." On 14 yaşlı yeniyetmənin beynində nadir xəstəlik tapılıb, daha doğrusu canlı əmob. Həmin əmob beyni yeyib bitiribmi, yoxsa uşaq sağalıbmı? Sualların cavabını indi biləcəksiniz.
Hindistanda beyin yeyən ameba yoluxmuş 14 yaşlı yeni yetmə sağ qalmağı bacarsa da, səhhətində ciddi narahatlıq yaranıb. Bu parazitə yoluxanların 97% öldüyü halda Hindistanlı Əfnan Casim vaxtında müalicə olunaraq ölümcül xəstəlikdən qurtula bilib. Bu ameb növlərinə əsasən göllər və çaylar kimi şirin su mənbələrində rast gəlinir. Bu tip ameb bədəndə burun vasitəsilə daxil olduqdan sonra beyinə doğru irəliyir və yoluxmuş insanlar adətən bir həftə ərzində ölür. Amerika Birləşmiş Ştatlarının Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzinin məlumatlarına görə 1971-2023-cü illər arasında Avstraliya, Amerika Birləşmiş Ştatları, Meksika və Pakistanda xəstəliyə yoluxan yalnız 8 nəfər sağ qalıb. Çox səmimiliklə sizə qeyd edirəm ki, ümumiyyətlə viruslarla bağlı xəbər verməməyə çalışıram. Amma bu xəbərdən yan ata bilməzdim. Deyirdilər ki, heyvanlardan bizə viruslar keçir və dünyanın bir çox ölkələrini təhlükə gözləyir. İndi də yeni bir fərziyyə var. Alimlər iddia edirlər ki, Himalay dağlarında mövcud olan buzlaqların əriməsi nəticəsində torpaqdan yeni viruslar yaranır və buzlaqların altında milyon illərlə həmin viruslar sağ qalıb. İndi də buzlaqlar əriyir, viruslar üzə çıxır. Nə edək? Təbiət bizimlə savaşır hər vəclə, hər formada. Əslində, özümüz günahkar, çünki əsrlərdir təbiətə elə özümüz əziyyət veririk. Alimlər Himalay buzluqlarında 1700-dən çox virus növü aşkar edib. Əvvəllər məlum olmayan bu viruslar 41 min il donmuş torpaqda gizlənsə də, qlobal istiləşmə ilə birlikdə insanlar üçün təhlükə yaratmaq ehtimalını artırır. Sibirdə tapılan virusları minlərlə il sonra, hətta köhnə xəstəliklərin yeni bir pandemiyaya səbəb olacağı ilə bağlı narahatlıq yaradıb. Mütəxəssislər bu virusların yaratdığı təhlükəni təhlil etmələri üçün onların illər ərzində dəyişikliklərini araşdırmaları vacibdir. Yeni araşdırmada Beynəlxalq Tədqiqatçılar Qrupu Himalaydakı Tibet yaylasındakı Qulya buzluqlarından buz nüvələri çıxarıb. Buzda əvvəllər məlum olmayan 1705 virus növü aşkar edilib. Nature Geoscience jurnalında dərc edilən araşdırmada 41 min ili əhatə edən 9 fərqli zaman dövrünə aid virus növlərinin DNT-si araşdırılıb. Bu viruslar narahatlıq yaratsa da, yeni araşdırma aparan qrup onların pandemiya törətmək potensialına malik olmadığı qənaətindədirlər. Amerikalı neurocərrah yeni klinikada təcrübələr keçirəcək və bu təcrübələr xüsusilə bel və onurğa nahiyələrində olacaq. Detalları bilmək üçün süjetə baxın. Amerikalı neurocərrah yeni klinikada təcrübə aparacaq. Təbib və yeni klinikanın tibbi turizm istiqamətində birgə start verdiyi tibbi təcrübə proqramı uğurla həyata keçirməkdə davam edir. Belə ki, Təbib Akademiyasının təcrübə proqramı çərçivəsində Amerika Birləşmiş Ştatlarının Oklahoma ştatında çalışan neurocərrah Eric Stockwell yeni klinikanın neurocərrahiyyə şöbəsində 2 həftəlik təcrübə proqramına başlayıb. Minimal invaziv onurğa cərrahiyyəsi istiqamətində ixtisaslaşmağa hədəf seçən doktor Eric Stockwell nəzəri və praktiki bilikləri artırmaq üçün yeni klinikanı seçib. Məlumat üçün bildirək ki, Luiziana ştatının New Orleans şəhərində Luiziana Dövlət Universitetində bakalavr və rezidentura təhsili alan doktor Eric Stockwell həmçinin Luiziana Dövlət Universitetində tibb elmləri doktoru dərəcəsinə yiyələnib. Sarımsağın faydaları haqqında hamımız bilirik, həm istifadə qaydalarını, həm yeməkdə, həm də bəzən içkilərdə də ondan istifadə edib, xüsusilə ayranda dadımıza zövq qatırıq. Amma və lakin, sən demə sarımsağın özü qədər qabıqları da xeyirliymiş. Qabıqları soyandan sonra onu qurudub, əzib, yeməklərinizdə istifadə edəndə nələrə xeyir edir bilmək istəyirsinizsə, mütləq süjetə baxın. Adətən atılan sarımsaq qabıqları əslində faydalı xüsusiyyətlərə malikdir və xalq təbabətində sağlamlığın möhkəmləndirilməsi üçün istifadə oluna bilər. Sarımsağın ilkin olaraq antioksidant xüsusiyyətləri var. Antioksidantlar bədəndə sərbəst radikallarla mübarizə aparmağa kömək edir ki, bu da xroniki xəstəliklərin inkişaf riskini azalda və qocalma prosesini ləngidir. İltihab və viruslar əleyhinə də sarımsağın xeyri əvəzsizdir. Təbabətdə onun qabıqlarını 15 dəqiqə suda qaynadıb içmək və ya şorbalarda istifadə etmək irin əleyhinə ən təsirli vasitə hesab edilir. Sarımsaq qabığı xolesterini aşağı salmağa və normal qan təzyiqini saxlamağa kömək edərək ürək damar sağlamlığını yaxşılaşdırır. Eyni zamanda immunitet sistemini gücləndirir və həzm sisteminin işini yaxşılaşdırır. Mədə bağırsaq problemlərinin qarşısını alır.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə sizi çoxlu maraqlı səhiyyə xəbərləri gözləyir. Mən isə xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.